Yəni indi keçən videoda aldığımız düsturu tətbiq edək. Bu bəzən HD-nin sürət cəmi formuldu adlanır və onun necə dəqiq işlədiyini görəcəyik. Deyək ki, mən yeni kosmosda gəzirəm. Mənim istina çərçivəm S istina çərçivəsidir. Deyək ki, dostum mənə əks istiqamətdə hərəkət edir. Onun sürətini rəqəmlə ifadə edək. Deyək ki, o məndən 0.7c ,07 sürətlə uzaqlaşır. Bu işıq sürətinin 0.7-si və ya 70%-dir. Və burdakı üçüncü şəxsin mən tərəfə hərəkət etdiyini düşünək. Ona görə də qoy istiqaməti sürət vektorunu dəyişir. Bunu bilirik. Tam qara görünməsə də silinmiş görünür. Bizə də bu lazımdır. Başqa istiqamətdə də sizə sürət vektorunu verirəm. Deməli bu sürət vektoru adamın müəyyən sürətlə mənə tərəf uçduğunu göstərir. O mənə tərəf uçurduya x zamanlı azanacaq və o mənfi 0.5-ə bərabər olacaq. Yəni mənə tərəf yarım işıq sürəti ilə hərəkət edəcək. Və bu sürətlərin hər ikisi mənim istinat çərçivəmə görə verilir. Biz indi Nyuton qanunlarını tətbiq etsək, yaxud Galile transformasiyasını istifadə etsək və bu magistralda baş versəydi, deyək ki, mən magistral yolda müəyyən bir istiqamətdə saatda 70.000 sürətlə gedirəm. Və kimsə saatda 50 min sürətlə mənə tərəf gəlir. Onlar mənə saatda 120 min sürətlə gəlir kimi görünəcək. Çünki bu iki sürət toplanır. Biz Neyton qanunları ilə hesablasaydık, bu adam 0.7c sürətlə uçacaqdı. Digəri isə 0.5c sürətlə bu istiqamətdə uçur. Bu nöqtəyə nəzərdən o ilə görünəcək ki, bu mavi şəxs 0.7c + 0.5c sürətlə yaxud işıq sürətini 1.2 misli sürəti ilə yaxınlaşır. Bunun əsərində kərilətin qanunlarını pozduğunu bilirik. Məs bura da düstur köməyimizə çatır. Hətta yenə çaşmamaq üçün bu istiqamətdə kosmik gəmi nöqtəsi çəkim. Deməli kosmik gəmi beləcə bu istiqamətdə gedir və yenə də mənə tərəf gələndə sürəti işıq sürətinin yarısıdır. Burada mənfi yazıram ki onu mənə tərəf gəldiyini göstərir. Yəni x zamanla azalır. Yaxşı ki, keçən videoda hədəfin sürət cəmi düsturunu aldıq. İndi onu tətbiq edə bilərik. Etişdiriq istinat çərçivəsindən bu şəxsin sürəti, yəni delta x' / t' b olacaq. Bəs burada verilənlərin nələri idi? Mənim istinat çərçivəmdəki mavi sürət O mənfi 0.5c-dir. B dostumu istina çərçivəsidir. Bu həm də sürətini tapmaq istədiyimiz istina çərçivəsidir. Deməli o 0.7c-dir. Onu bu rəng edirəm. Deməli o 0.7c c kvadratı məxrəcdə, uv sürətdə bir daha deyək ki, o -0.5c-dir. Bilirəm çox balaca yazdım. B isə 0.7c-dir. Onda bu nəyə bərabər olacaq? Sürət -0.5c - 0.7c edir. O da mənfi olacaq. Buradakı sürət -1.2c olacaq. Newton qanunlarına görə bu sürət cavab olaraq gözlənilən idi. Bu şəxs deyərdi: "Bu adam mənə tərəf 1.2 vur işıq sürəti ilə hərəkət edir." Galile transformasiyası bizə bunu verərdi. Amma yaxşı ki, bunlara kökəndə işıq sürətinin mütləqliyini pozmağa imkan verməyən qanun var. Belə ki, heç nə işıq sürətindən sürətli hərəkət edə bilməz. Çünki məxrəcdə 1 - 0.5c vur 0.7c alacaq. 0.5 * 0.07 0.3 olacaq. 0.30-da yaza bilərəm. Amma sadəcə 0.3c kvadratı yazacağam. O mənfi olacaq. Müsbət və mənfini vurduq. Ona görə buraya mənfi yazıram. Amma mənfini çıxsam müsbət alacağam. Bunu c kvadratına böləcəyəm. Və bu ixtisar olunacaq. Fikir verin, -1.2c-ni 1.2-dən biraz böyük nəsə böləcəyik. O da -1.2c/1.3 olacaq. 1.3 Yaxşı ki, bu da C-dən az olacaq. Yoxsa bu mütləq dəyər C-dən az olacaqdı. Gəlin bunun necə olacağını kalkulyatorla hesablayaq. Bizdə 1.2/1.3 var. Bu da təxminən 0.92-dir. Deməli, cavab təqribən 0.92C olacaq. Hansı ki, yaxşı cavabdır. Bura daha aydın yazım. Deməli, bu delta x'/delta t' -0.92c-dir. Dostumuzun istina çərçivəsindən bu gəmi mənim istina çərçivəmə görə ona daha sürətlə yaxınlaşır kimi görünəcək. Mənim istina çərçivəmdə isə mənə yaxınlaşır kimi görünür. Dostumuzun istina çərçivəsinə görə isə gəmi yarım işıq sürəti ilə mənə tərəf gəlirmiş kimi görünür. Bu mənfi istiqaməti göstərir sadəcə. Xüsusi nisbiq nəzəriyyəsinin əsas postulatı Hətta ışıq sürətindən sürətlə hərəkət edə bilməyəcəyi postulatını pozmadıq. İşıq sürəti mütləqdir. Bu çox yaxşıdır. Hətta mən bu qaydadan yararlanmaqla hər şeyin fərqli nisbi sürətdə uçduğu, amma xüsusi nisbi nəzəriyyəsinin tətbiq olunduğu video oyun hazırlamaq barədə də düşüncələrim var.